Deməli, söhbətə əvvəlcə D-Class-dakı yanğından və ondan sonra baş verənlərdən başlamaq istəyirəm. Keçən proqramda da demişdim, İlham Əliyev sizi şəxsən dinləyir, bunu artıq kəsinliklə iddia eləməyə başlayıram. Hər halda belə görünür ki, o sizin dediklərinizdən nəticə çıxarmağa çalışır. Hamımız da görürük ki, D-Class-dakı yanğından sonra hakimiyyətin İlkin mövqeyi belə idi ki, bu hadisə özəl biznesə aiddir, dövlətlik bir iş yoxdur, sığortası varsa kimin pul alacaqlar, yoxdursa bizlik deyil. Hadisə baş verən günü də İlham Əliyev heç nə olmamış kimi hansısa metro stansiyasının təmirdən sonraki açılışına getmişdi. D-Class-la maraqlanmaq fikrinin olduğu şəxsən məndə elə bir qənaət yaratmırdı. Belə başa düşdüm ki, ümumiyyətlə bu məsələ ilə maraqlanmaq fikri yoxdur. Nizami rayonunda icra hakimiyyətinin başçısı da cəmaatı yola vermək xatirinə bir görüş keçirdi. Ancaq sahibkarlar təbii ki, etirazı davam etdirdilər. Çox sərt şəkildə baş verənlərə görə siz hökuməti tənqid etdiniz. Əslində, bütün ticarət mərkəzlərində yanğın təhlükəsinin olduğunu da dediniz. Milli Şura nəhayət miting qərarı verdi və Əliyevin mövqeyi dəyişdi. Deyəsən, elə bundan sonra dəyişdi və yaxud da deyən sənsiz belə dəyişdi. Elan etdilər ki, sahibkarlara yardım ediləcək, hətta ilkin məbləğ də artıq ayrılıb. İlham Əliyev də sizə qoşulub sığorta sistemini tənqid etdi. O da sizin argumentlərlə ticarət mərkəzlərinə olan yanğın təhlükəsindən danışdı. Bu sahəyə diqqət ayırmağı xüsusi olaraq ətrafındakılara və yaxud uyğun məmurlarına tapşırdı. Belə olan halda, Əli bəy, nə istəyirsiniz bu adamdan? Bu adam sizi dinləyir və imkanı çatan qədər də dediklərinizi eləyir. Əvvəla, Qənimət bəy, təhlilləriniz doğrudur, amma xahiş edirəm, elə etməyin ki, ara bir çaşıb xırda addımlar atır bu millətə doğru, onlar da belə inadına atmamaq qərarına gəlsin, onun belə xasiyyəti var. Ona görə bunu nəzərə alın. Demək ki, əlbəttə ki, bu yaxşı haldır ki, müxalifəti, cəmiyyəti eşitməyə azacıq da olsa başlayıb. Çünki yəqin ki, 19 yanvar başa saldı hökumətə. Məşhur filmdə deyildiyi kimi İsmail dərslərini olmağa başlayıb. Bəli, 19 yanvardan sonra anladılar ki, dünənə qədər saymadıqları xalq çox narazıdır və xalqla hesablaşmaq lazımdır. Ən azı onun partlayışına səbəb olacaq hərəkətlərdən çəkinmək lazımdır. Bunu bunlar yadlarında saxlayıblar və indi də əvvəl ilk gündən fikirləşdilər ki, sahibkarlardır, özləri öz hesablarını ödəyərlər. Bilirsiniz, indiyə qədər Qənimət bəy, siz də dediniz, mən də o gün araşdırdım, açıq yadımdan çıxmışdı. Nə qədər ticarət mərkəzində yanğınlar olub? Bilirsiniz, neçə yüzlərlə insanın obyektinə xəsarət dəyib, milyonlarla, bəlkə də 100 milyonlarla manatlıq zərər dəyib. Nə zamansa siz hökumətin belə reaksiya göstərdiyini görmüşdünüzmü? Mən də görməmişdim. Mən əminəm ki, belə bir şey olmayıb və siz də görməmişsiniz. Yəni, hər zaman ticarət obyektlərində olan belə hadisələri örtbasdır ediblər, ona heç əhəmiyyət verməyiblər. Hətta başqa iri miqyaslı faciələrə önəm verməyiblər. Amma indi bu dəfə gördünüzmü, bir günün ərzində münasibət necə dəyişdi? Əlbəttə, mən burada xüsusi vurgulamaq istəyirəm ki, həmin bu ticarət mərkəzində, D-Class-da bizneslə məşğul olan kiçik sahibkarların özlərinin duruşunu, onlar mübarizə apardılar, onlar vəziyyətlə barışmadılar. Bu, həddindən artıq vacib məqam idi. Əlbəttə, cəmiyyətdən də gələn dəstək, bizim hamılıqla dəstəyimiz və növbəti mitingin demokul qılıncı kimi hökumətin başının üzərində dayanması İlham Əliyevi vadar elədi ki, cəmi bir sütkadan sonra... Necə? Yox, buyurun, başqa bu texniki bir səhvə YouTube-da. Deməli, cəmi bir sütkadan sonra münasibətini dəyişdi bu vəziyyətə. İndi biz konkret olaraq hökumətdən nə istəyirik? Əvvəla İlham Əliyevin nəzərinə çatdırmaq istəyirəm ki, o məndən fərqli olaraq müxalifət lideri deyil, oturub sığorta sahəsindəki qanunsuzluqlardan danışa bilməz. O qanunsuzluqları yaradan şəxs odur. Şəxsən özüdür. Təkcə dövlət başçısı kimi yox, həm də sığorta biznesinə onun şəxsən ailəsi rəhbərliyi eləyir. Kontrol paketi, nəzarət paketi bilavasitə onun ailə biznesinin əlindədir. Ona görə də o da otursun
sığorta sahəsindəki yaratmaz vəziyyətdən danışsın. Mən də oturum sığorta sahəsindəki yaratmaz vəziyyətdən danışım. Bu düzgün deyil və Azərbaycan cəmiyyəti artıq maariflənib, onu belə asan aldatmaq mümkün deyil. Mən sonuncu dəfə Sevinç xanım, Sevinç Osman qızı ilə müsahibədə bu sığorta sahəsində baş verənləri rəqəmlərlə tamaşaçılara çatdırdım. Orada birbaşa ailə şirkətinin Paşa Holding'ə daxil olan Paşa Sığortanın, Paşa Həyat Sığortanın iki şirkətdən nağd söhbət gedir ki, onlar birbaşa həmin ailəyə aiddir. Amma orada başqa şirkətlər də var ki, ya ailəyə, ya da ətrafındakı oliqarxlara aiddirlər. Ümumiyyətlə, sığorta biznesi ilə sıravi adam məşğul olmur. Bu, elitar biznes hesab olunur. Çünki heç bir əziyyət çəkmədən sadəcə pul yığırlar. İndi o barədə mən danışacağım. Mən rəqəmlər vermişdim. Açığı həmin gün idi. Araşdırmanı tam etməmişdim. Yalnız bir aylıq rəqəmləri vermişdim. 2019-cu ilin yanvar rəqəmlərini. Mən oxudum sizin o sığorta ilə bağlı belə samballı bir araşdırma idi. Açıq özüm də heyrət elədim. Çox sağ olun. Mən onu davam elədim Qənimət bəy, çünki fikirləşdim ki, bəlkə bu bir aylıq baş verənlər ümumi tendensiyanı əks etdirməyib. Mən götürüb 2018-ci ilin nəticələri ilə tanış oldum. Və yenə də dəhşətli nəticələr çıxdı ortalığa. Baxın, bütövlükdə 2018-ci il ərzində sığorta şirkətləri, bir daha dəqiqləşdirək ki, bu bir qrup ailə və ətrafında olan oliqarxlara aid olan şirkətlərdir. Bu şirkətlər deməli 728 milyon pul toplayıblar bu sığorta olunan vətəndaşlardan. Müxtəlif sığorta növləri var, onların hamısı bir yerdə. Və cəmisi il ərzində bunların vətəndaşlara ödəmələri 240 milyon olub. Yəni, bütövlükdə sığorta sistemini götürsək, burada toplanan pulun 1/3-dən də az hissəsi vətəndaşlara verilir. İl ərzində gəlirlilik təqribən, indi bəzi başqa xərclər də yəqin ki var, 200%-ə yaxındır. Dünyanın heç yerində normal biznesdə 200 yox, heç 20% illik gəlir ola bilməz. Artıq belə yüksək gəlir varsa o şübhə doğurur. Başa düşürsünüz? Bunu bizim ilk növbədə tamaşaçılarımız bilməlidir. Yenə də baxıram bazar payına, baxıram orada görürəm ki, il ərzində yalnız həmin bu Paşa Holding'ə daxil olan Paşa Həyat Sığorta və Paşa Sığorta iki şirkət, birbaşa İlham Əliyevin ailəsinə məxsus olan bu şirkətlər bütün bazarın 54% ancaq bu iki şirkətə baxır. Həmin o toplanmış vəsaitin 393 milyon manatı bu iki şirkət tərəfindən toplanıb, cəmi 120 milyon xərcləri çıxıb vətəndaşlara. Sadəcə bu iki sığorta şirkəti vasitəsilə İlham Əliyevin ailə biznesi 270 milyon manatdan çox 2018-ci ildə pul qazanıb. Ona görə o da oturub mənim kimi müxalifətçi kimi danışmasın ki, sığorta biznesi belə gəldi, inkişaf eləmir, vətəndaşların sığortası yoxdur. O pullar gələndə ailə biznesinə bir maraqlanmalı idi ki, bu boyda pul necə gəlir? Axı, bu qızıl biznesindən də gəlirli olub axı. Mən indi növbəti dəfə onların qızıl biznesi haqqında danışaram. Necə ki, bizim qızıl yataqlarına əl qoyulub, oradan nə qədər pul əldə eləyiblər. Amma bu yerdə bəri başdan deyim ki, hətta o qızıl biznesində də, adı biznesində qızıl yataqlarını götürüblər, özləri işlədirlər. Hətta orada da bu qədər gəlirlilik yoxdur. Yəni, təsəvvür edin. Bu rəqəmə bir baxın, heç kimin ağlına da gəlmir burada böyük bir pul olduğunu. Çox adam, mütəxəssislərdən kənar sadə vətəndaşlar heç düşünmürlər. Hamı gözə görünür, məsələn, hansısa bir 5 ulduzlu otel gözə görünür bir obyekt kimi. Amma bu sığorta sahəsinə monopoliya gözə görünmür vətəndaşların. Amma baxın, bir ildə vətəndaşlardan toplanan puldan 270 milyonu vətəndaşlara verilmir, özlərinə qalır. İndi orada xırda başqa deməli xərclər də ola bilər. Amma istənilən halda 2 dəfə artıq vətəndaşa çəkilən xərcdən, ödəmələrdən 2 dəfə artıq vəsait qalır. İndi başqa bir rəqəmlə bunu müqayisə edək. İlham Əliyev 100 minlərlə Azərbaycan kəndçisini neçə illərdir istiqamətləndirir ki, gedin pambıq biznesinə, bu qul əməyinə, burada yaxşı pul var. İndi biz bu barədə əvvəllər danışmışıq, yenə yeri gələndə ətraflı danışarıq. Pambıq əməyinin necə ağır əmək olduğu, necə aşağı səviyyəli bir iş olduğu, insanlara gətirdiyi başqa fəsadlar, bunlar hamısı bir tərəfə. İlham Əliyevin dediyinə görə, burada dəqiq statistika mən tapa bilmirəm, çünki Azərbaycanda statistikaya da istinad eləmək olmur, hamısı saxtadır. 200 min nəfər bu işlə məşğuldur, 200 min nəfər. 2017-ci ilin statistikasına görə, niyə 2017 deyirəm, 2018-in statistikası yoxdur.
bütövlükdə pambıqçılıqdan Azərbaycanda vətəndaşlar, fermerlər və emal sənayesi birlikdə 98 milyon manat qazanc olub. Təsəvvür eləyirsiniz, əziz həmvətənlər. Bu 98 milyon da böyük bir hissəsi bu qazancın emal müəssisələrinə gedib. Deməli, əhalinin pambıqçılıqla məşğul olanların xeyli hissəsi, əksəriyyəti yaradan çox ümumiyyətlə ziyandan işləyib. Maya dəyərini doğrultmayıb. Harda ki, məhsuldarlıq aşağı olub. Məhsuldarlıq aşağı olan yerlərdə ümumiyyətlə qazancı olmayıb. Amma bütövlükdə 200 min adamın bir il ərzində alın təri tökdüyü pambıqçılıqda 98 milyon manatlıq qazanc olub. Ancaq burada oturublar deməli ofisdə onlarla adam və 270 milyon pul əldə eləyiblər. İndi başa düşdünüzmü əziz həmvətənlər, bu sığorta sahəsində niyə belə fəlakətli vəziyyət var? İndi bu günləri mən baxıram saytların birində sığorta üzrə mütəxəssis deyir ki, ticarət obyektlərini hansı sığorta şirkəti sığortalayar ki, biz onu sığortalamarıq. Çünki orada heç bir yanğından təhlükə proqramları həyata keçirilmir. Təhlükəsizlik tədbirləri yoxdur orada. Hər zaman orada yanğın ola bilər. Mütəxəssis sözünə görə yəqin ki, bu təmsil eləyir sığorta biznesini, haqlıdır. Bəs ölkənin dövlət başçısı hara baxır? Onun kabineti, müvafiq nazirlik hara baxır? Demək olar ki, ölkədəki bütün böyük ticarət obyektlərində indiyəcən artıq yanğın olub. Bəzilərində böyük, bəzilərində kiçik. Amma bu gündə bütün ticarət obyektlərində yanğından mühafizə qaydalarına əməl olunmur. Niyə? Niyə baxmırlar buna? Niyə maraqlanmırlar buna? Yaxşı, özləri elə şərait yaradırlar ki, ora özlərinə məxsus sığorta şirkəti girmir, onu sığorta eləmir və nəticədə də sonra da sığortasız qalır vətəndaşlar. Bu məsələnin bir hissəsi. Yəni, mən elə pul ayırdım bu məsələ ilə 3 milyon prezidentin ehtiyat fondundan. Bu işi mən bacardım, həllədim. Belə deyil məsələ. Biz xüsusilə sığorta sahəsində ailə monopoliyasına qarşı çox ciddi şəkildə tədbirlər görülməsini tələb eləyəcəyik. Bunu Azərbaycan hökumətindən tələb eləyirik və bundan sonra da mövzunu diqqətdə saxlayacağıq. İkincisi, nə oldu? Deməli, sahibkar yanğından təhlükəsizlik qaydalarına əməl eləməyib. Normalda mövcud qanunvericiliyə görə o tikintinin bütövlükdə böyük bir sığortası olmalıydı. Bu, icbari sığortadır. O boyda tikintini Fövqəladə Hallar Nazirliyi sığortasız buraxmalı deyildi. Görünür ki, hansısa formal bir rəqəm yazıblar, can dərdi. Ona görə deyirlər ki, sığortası yoxdur. Deməli, oradakı qanun pozuntusu da göz qabağındadır. Yanğından deməli, mühafizə qaydalarına əməl olunmayıb, göz qabağındadır. Və nəhayət, indi vətəndaşlar orada minlərlə sahibkar danışır ki, 800 manat, 1000 manat, 1200 manat yer pulu veriblər. İndi müvafiq o komissiya araşdırmalıdır. Bu qədər icarə pulları rəsmiləşdirilibmi? O pulların vergisi ödənilibmi? Baxın, 500-600 manat öz cəbhədaşlarına yardım göndərmiş Salih Rüstəmlinin bütün nəslinin evini, eşini, torpaq sahəsini, bir obyektləri də yox edir. Ancaq evlərdən, torpaq sahələrindən, 5-10 sonatlıq torpaq sahələrindən ibarət edir. Bütün nəslinin hamısını müsadə edirlər. Nə əsasından? Güya ki, qanunsuz yolla əldə olunub. Adam heç bir qanunsuz yolla pul əldə eləmir və özünün halal qazancından paylaşıb öz cəbhədaşlarına. Amma burada ortalıqda açıq-aşkar nə qədər qanun pozuntusu var. Bu qanun pozuntuları niyə araşdırılmır və niyə təzədən bu yük dövlətə yönəlir? İndi birləri düşünə bilər ki, aşı bu büdcədən olmuyor və bu prezidentin ehtiyat fondudur. O da büdcədən ayrılır. O da sənin, mənim, bu başqa vətəndaşların puludur. Niyə ora, oradan yönəlməlidir? Niyə sahibkarın özündən olmamalıdır bu vəsaitlər? Ona görə də hesab edirəm ki, burada da yanlış var. Və nəhayət, oradakı o 3 milyon, orada minlərlə, 1000-2000 arası sahibkar var. Onların hansı dərdinin dərmanıdır? Bəli, bilməyəcəklər kimin nə qədər malı batıb. Niyə görə bilməyəcəklər? Çünki o çot yoxdur. Çünki onların hamısının qeydiyyatı yoxdur. Nə vergidən, nə rüsumdan, kömrük rüsumundan. Onlar hamısı yayınmaqla gətirilir. İlham Əliyev hökumətinin analogsuz idarə etməsidir ki, baxın, istənilən normal ölkədə hansısa bir, böyük bir ticarət obyekti yansa, onun orada nə olması xırda detallarına qədər hamısı verginin müvafiq deməli kömrüyün hesablamaları ilə uçotla dəqiqləşdirilə bilər. Çünki orada uçotdan kənar heç nə yoxdur. Amma burada axı bu mallar hamısı uçotdan kənardır, vergidən kənardır. Bax ona görə indi vətəndaş qalıb ortalıqda, həmin o sahibkarlar qalıb ortalıqda.
Onlara hamısına bir yerdə, bilmirəm, məsələn, 1000 nəfər sahibkar olsa, onlar özləri dedilər 1000-2000 arasıdır. 1000 sahibkar olsa biz yuvarlaq deyirik də. Adama məsələn düşür bu 3000 manat pul. Amma adamların orada görün nələri məhv olub. Ona görə də hesab edirəm ki, burada da yenə İlham Əliyev yenə də işarə qoymaq xatirinə, mən nəsə elədim xatirinə məsələn həll edir və yenə də sahibkar məsuliyyətdən kənarda, yanğına şərait yaradanlar məsuliyyətdən kənarda, vergi yayınmalarına görə məsuliyyət daşıyanlar məsuliyyətdən kənarda, sığorta biznesində monopoliya yaradanlar məsuliyyətdən kənarda, heç nə 3 milyon manat ayırdım büdcədən, bu iş bitdi, olmaz belə şey. Bizim də müxalifət olaraq, Qənimət bəy, vəzifəmizdir bu. Biz xalqımıza sözçülük eləməliyik. Biz ona izah eləməliyik. İmkanımız daxilində, bəli, media resurslarımız azdır. Televiziyalara çıxa bilmirik. Sağ olun ki, sizin bax belə yayımlar vasitəsilə biz vətəndaşlarımıza izah edirik ki, vətəndaşlarımızı aldada bilməsinlər. O böyük problemin balaca bir, yüzdə bir hissəsini həll eləyib, buna görə Azərbaycanın bu analogsuz hakimiyyəti hələ bu millətdən bir sağ ol da istəyir. Elə bir mövqə seçiblər ki, bu saat indi biz hamımız yığışıb, təşəkkür eləməliyik ki, deməli, bütün bu qədər sadaladıqlarımı təkrarlamaq istəmirəm. Pozuntulara rəhbərlik eləmiş hökumətin başçısı, ehtiyat fondundan, millətin pulundan 3 milyon manat ayırdığına görə indi biz yığışıb ona minnətdar olmalıyıq. Bəs bu yarıtmaz idarə etmənin məsuliyyəti necə olsun? Onu əlbəttə millətimiz tələb eləməlidir və o cümlədən 6 apreldə Milli Şuranın təyin elədiyi miting həm də belə yarıtmaz idarə etməyə görə hökumətdən məsuliyyət tələb eləmə fürsətidir. Yəqin bir bu barədə biz ətraflı danışacağıq. İndi bizi ən azı dinləyən dostlarımıza müraciət eləmək istəyirəm, həm vətənlərimizə müraciət eləmək istəyirəm ki, hər bir mitingə bu hökumətdən məsuliyyət tələb eləmək fürsəti kimi baxın. Hər bir mitingə biz millətik, biz kütlə deyilik, biz hüquqlarımızı bilirik mesajını hökumətə çatdırmaq üçün fürsət kimi baxın. O cümlədən indidən 6 aprel üçün nəzərdə tutulan mitingə də hazırlaşın.